2020. ilin yanvar-noyabr aylarında ölkə iqtisadiyyatında muzla çalışan işçilərin orta aylık nominal əmək haqqı 2019. ilin müvafiq dövrünə nisbətən 12,9% artaraq 703,5 manat təşkil edib. Dövlət Statistika Komitəsindən bir qaza verilən məlumata görə əmək haqqı neft-qaz sektorunda 3331,6 manat, qeyri-neft-qaz sektorunda 646,9 manat olub. Dövlət müəssisələrində çalışan işçilərin əmək haqqıları 623,9 manat, özəl müəssisələrdə isə 803 manat təşkil edib. Mədən çıxarma sənayesində 3267,4 manat, maliyyə və sığorta fəaliyyəti 1717,1 manat, peşə, elmi və texniki fəaliyyət 1178,8 manat, informasiya və rabitə 1071,7 manat, eləcə də nəqliyyat və ambar təsərrüfatı sahələrində 878,8 manat, orta aylık nominal əmək haqqı ölkə üzrə orta göstəricisindən yüksək olub. İlkin məlumatlara görə 2020-ci ildə ölkə əhalisinin gəlirləri əvvəlki ilə nisbətən nominal ifadədə 1,8% azalaraq 55,726,1 milyon manat təşkil edib. Əhalinin hər nəfərinə düşən gəlirlər 5,587,6 manat və ya ayda orta hesabla 465,6 manat olub. Bütün icbari və könüllü ödənişlər edildikdən sonra əhalinin sərəncamında 50,689,6 milyon manatlıq vəsait qalıb.